Rusiyanın hava hücumundan müdafiə sistemləri Odessa yaxınlığında hərbi texnika və silah-sursatla yüklənmiş Ukrayna hərbi nəqliyyat təyyarəsini vurub. Yeniyavaz.com Rusiya mediasına istinadla xəbər verir ki, bu barədə Rusiya Müdafiə Nazirliyinin rəsmi nümayəndəsi general-mayor İqor Konashenkov bildirib. Rusiyanın hava hücumundan müdafiə sistemləri Odessa vilayətində Ukraynaya məxsus qərb ölkələrinin tədarük etdiyi silahların böyük partiyasını çatdıran hərbi nəqliyyat təyyarəsini havada vurub deyə qeyd edib.